Ötən yüzilliyin əvvəllərində Sabir Ədəbi Məktəbinin davamçılarından biri də jurnalist, tərcüməçi Əli Abbas Müznib olub. O, Azərbaycan Xalq Cumhuriyyətinin qurulmasından ruhlanaraq, mətbuatda dövlətçilik ideyalarını fərəhlə təbliğ edib. Əli Abbas Mütəllib oğlu Əhmədov 1883-cü ildə Bakıda dünyaya göz açıb. Mədrəsədə təhsili yarım qalsa da, mütaliyyəsini artırıb, fars və ərəb dillərini öyrənib. 1907-ci ildə ilk məqaləsi Şərqi Rus, ilk şeiri isə Təzə Həyat qəzetində dərc olunur. Onun Sabir, Seyid Hüseyin, Abbasqulu Kazımzadə, Məmmədəli Rəsulzadə kimi milli düşüncəli ziyalılarla dostluq əlaqələri olub. Molla Nəsrəddin jurnalında Müznib, Mürtəd və Bambulu imzaları ilə çıxış edir. İlk satirik yazısı 1909-cu ildə Zəmbur jurnalında iş özü görür. 1910-cu ildə Zəmbur'un baş redaktoru təyin olunur. O, daha sonra Hilal qəzetinin və Şihab-ı Saqib jurnalının nəşrinə nail olur. Tiflis məhkəməsinin qərarı ilə həbs edilən naşir, xalqı dövlətə qarşı üsyana çağırdığına görə Sibirə göndərilir. 1913-cü ilin əvvəllərinə kimi sürgün həyatı yaşasa da, amalından dönmür. Romanovlar sülaləsinin 300 illiyi ilə əlaqədar Çar II. Nikolay əf fərmanı imzalayır. Müznib 1913-cü ilin iyulunda vətənə qayıdır. Şair publisist 1914-cü ildə Dirilik jurnalının nəşrinə icazə alır. Sonra qələmdaşları ilə birlikdə Açıq Söz qəzetini nəşr etdirir. Babayı Əmir, Şeypur, Övraq-ı Nəfisə jurnallarında da baş redaktor və naşir olur. 1918-ci ildə Azərbaycan Xalq Cumhuriyyətinin qurulmasından ruhlanan Müznibin Azərbaycan qəzetində bir-birinin ardınca Azərbaycan istiqlalı, Azərbaycan təfrikəsi, Türk birlik ilə yaşamış və böylə də yaşayacaqdır və başqa milli ruhlu məqalələri dərc olunur. Xalq Cumhuriyyətinin süqutundan sonra bir çox vətənpərvər ziyalılarımız kimi Müznibin də qara günləri başlayır. O, 1926-cı ildə təqaüdə çıxır və heç yerdə ona iş verilmir. Şair ədəbi araşdırmalara başlayır. 1927-1937-ci illər arasında Türk tarixi, Müxtəsər Ənbiya və İslam tarixi, Yusif və Züleyxa, Tiran rolu, Nəsrəddin məsəkələri, Aşıq Pəri və müasirləri kimi 10 kitab nəşr etdirir. Müznib 1936-cı ilin 12 dekabrında həbs edilir. İstintaq 1937-ci ildə başa çatır. Onu Türk-Müsəlman düşməni Şamiyana böhtan atmaqda, Osmanlı qoşunlarının Bakıya gəlişini alqışlamaqda günahlandırırdılar. Böyük vətənpərvər şair 1937-ci ildə güllələnir. 1956-cı ildə ölümündən sonra ona bəraət verilir.